Mən bugünə kimi heç bir iştirakçıya haqsız davranmamışam. Özünüzə hörmət etməyə bacarmışsınızsa, heç olmasa tamaşaçıya hörmət edin. Partlasam, demək olar ki, buranı partladaram. Da ona qadağa qoydum ki, son dəfə olsun siz belə danışırsınız. Onun dərdindən xodumu almışam hələlik. Kimsə sənin üstüvə gəlirsə, niyə mən avtomobilin altına girib gizlənməliyəm? Bəzi əmkarlarımın burada davranışı, burada özünü aparmağı doğrudan da xoşuma gəlmədi, mən gözləmirdim. Elə şeylər baş verir şəxsən mənim yanımda. Bursa mən söz gəzdirməyi, söz danışmağı sevən deyiləm. Bu mənim özümü boğur. Qəlb qıranlardan olmamışam. Həmişə mənim qəlbimi qırıblar. Amma bu günlərim estafet Mətanət xanımdadır. Yenə onun seçimi Aytan xanımdır. Artıq bu ədava onların öz arasındadır. Mənə yoxdur.